Bugün Azərbaycanda növbədən kənar prezident seçkiləri günüdür. Ölkə üzrə olan 6000-dən çox seçki məntəqələrindən birindən sizə xəbər veririk. Buraxan kəndinin 122 sayılı seçki dairəsinin 14 sayılı seçki məntəqəsidir. Və artıq ilk dəqiqələrdən etibarən seçicilərin fəallığı müşahidə olunur. Biz isə hazırda yaxınlaşırıq 14 sayılı seçki məntəqəsinin sədri İmran Mirzəyevə. Salam İmran müəllim, sabahınız xeyir. Artıq seçicilərin fəallığını müşahidə edirik və bizə maraqlıdır ki, Xankəndi seçki məntəqəsində burada nə qədər seçici qeydiyyatdadır? Bəli, siz qeyd etdiyiniz kimi çox fəal şəkildə seçicilər sübh tezdəndən seçki məntəqəsinə gəliblər. 300-ə yaxın seçicimiz var və gözləntimiz daha çoxdur. Çünki çıxarışla digər rayonlardan yaşayan Xankəndilər var, yəni seçki qeydiyyatında və çıxarışla gələnlər var, onlar da səs verməyə gəliblər. Təşəkkür edirəm. Ümumiyyətlə, seçki prosesinə hazırlıq necə getdi? Ümumiyyətlə, seçki prosesi yüksək səviyyədə, şəffaf və Xankəndi 122 sayılı dairə və 14 sayılı seçki məntəqəsi olaraq ilk dəfə açılır. Və bu ilk dəfə olaraq çalışmışıq ki, Mərkəzi Seçki Komitəsi tərəfindən daha şəffaf, daha gözəl, daha yaxşı olsun hər şey və seçkilərimizin rahatçılığı üçün hər bir şey təmin olunub. Müəllim, təşəkkür edirəm. Uğurlu gün arzulayıram sizə. Bəli, mənim müsahibim 122 sayılı Xankəndi seçki dairəsinin 14 sayılı seçki məntəqəsinin sədri Mirzəyev İmran idi. Və hazırda seçki prosesi davam edir. Azərbaycan vətəndaşları növbəti 7 il üçün öz prezidentlərini seçirlər. Qeyd edim ki, proses beynəlxalq müşahidəçilər tərəfindən izlənilir və 89 mindən çox yerli müşahidəçi olmaqla bərabər 790-dan çox xarici müşahidəçi seçki prosesini izləyir. Onlar 89 müxtəlif ölkədən gəliblər və 72 beynəlxalq təşkilatı təmsil edirlər. Həmçinin Mərkəzi Seçki Komissiyası media işçiləri üçün də imkan yaradıb. Onlar da öz işlədikləri məntəqələrdən səs vermə prosesində iştirak edə bilərlər. Qeyd edim ki, işğaldan azad olunan ərazilərdə 26 seçki məntəqəsi var və onlarda 22 mindən çox azərbaycanlı səs verə biləcək. Siz isə kanalı dəyişməyin. Çünki gün ərzində həmin məntəqələrdən canlı yayımlarımız davam edəcək.